Salam dəyərli izləyicilərim. Bu gün sizə Savalanda 2 sot torpağın içində yerləşən 3 otaqlı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, evimizin qiyməti 65 min manatdır. Sənədi büdcədədir. Buyurun əzizlərim, evimizlə tanış olun. Comme si je n'existais pas. Elle est passée à côté de moi. انتي عمري وانتي حياتي. تمنيت نعيش معك غير انتي. I love you.